Bu ilin 6 ay ərzində Azərbaycana 1 milyon 300 mindən çox turist gəlib. Bu isə ötən illə müqayisədə 10% çoxdur. Bu haqda məlumatı Reala müsahibəsində Dövlət Turizm Agentliyinin nümayəndəsi Kənan Quluzadə verib. Son vaxtlarda ən böyük göstəricilər artım üzrə gələn turistlərin əlbəttə ki, körfəz ölkələrindəndir. Artım var, məsəl üçün, həm Hindistandan çox ciddi artım var, 3 dəfə ötən ilindən müqayisədə Hindistandan artım var, 3 dəfə Pakistandan artım var. Avropa İttifaqından gələn turistlərin sayı çoxalıb, 10%-dan çoxdur son 6 ay ərzində müqayisə edəndə. Bir az, məsəl üçün, azalma İrandan var, o da ki, subyektiv səbəblərdəndir. İranın sosial-iqtisadi, məsəl üçün, vəziyyəti ilə asılı olaraq o turistlərindir. Ümumən, hər bir istiqamətdən demək olar ki, artım var, bu artım da davamlı olacaq. Kənan Quluzadənin sözlərinə görə bu mövsüm turizm sahəsində müəyyən nöqsanların aşkarlanması baxımından olduqca önəmli olub. Söhbət turistlərin şikayətləndiyi məqamlardan gedir. Bu qiymət məsələsindədir ən çox şikayətlər ki, bunları alladırlar bir qiymət məsəl üçün də hansısa xidmətdən istifadə edəndən sonra fantastik qiymət bunlara məsəl üçün qiymət tələbi qoyurlar qarşılarında. Bu problem var, daha çox regionlarda da bu problem. Bunu da çox asan bir həll olunan yolu var və bu qanunda yazılıb, bunun mexanizmləri var, bütün istehlakçıların hüquqları qorunun Azərbaycan qanunları ilə. Sadəcə təmin etmək lazımdır ki və bunun dövlət qurumları təmin etməlidirlər ki, hər bir yerdə, hər bir xidmətin qiyməti əvvəlcədən göstərilsin ki, heç bir xidmət göstəriləndən sonra ya turizmi, turist olmasın, Azərbaycan vətəndaşı, daxili məsəl üçün səyahət edən şəxs sürprizlə qarşılaşmasın ki, bu, sən demə, hansısa bir xidmət pullu imiş və bunun qədəri bu qədər imiş və s. Yəni, bu əvvəlcədən bəlli olaraq qiymətlər yazılmalıdır. Necə ki, restoranlarda, menüda qiymətlər göstərilir, belə də olmalıdır. Nəqliyyatda belə problemlər var. Məsəl üçün, bələdçilərin az olmasının problemləri var. Kadr sahəsində çox ciddi işlər görülür indi Dövlət Turizm Agentliyinin dəstəyi ilə Almaniyanın təcrübəsindən istifadə etməklə yeni kadrların hazırlanması prosesi davam etdirilir və digər mərhələləri yenidən başlanılır ki, bu sahədə həm menecerlər, həm bələdçilər, həm animatorların sayı artsın, həm də ki, onların peşəkarlıq səviyyəsi artsın əlbəttə ki. Lirənin ucuzlaşması fonunda onsuz da turizm sahəsində inkişaf etmiş ölkə sayılan Türkiyə turistlər üçün daha da cəlb edici olub. Qonşu Gürcüstanın da gəlirlərinin böyük bir hissəsinin turizmdən əldə edildiyi heç kimə sir deyil. Maraqlıdır, mövcud potensialla turizm rəqabətində Azərbaycan qonşu ölkələrə uduzmamaq üçün hansı addımlar atır? Qonşu ölkələrdə baş verən siyasi, iqtisadi proseslər turistlərin axınına hansısa bir təsir göstərir. Amma bu ciddi bir təsir amili deyil. Xırda, yəni ki, hiss edə bilinəcək dərəcədə olan bir təsir deyil. Azərbaycanın turizm strategiyası var. Bu strategiya uyğun olaraq Bakının, Azərbaycanın yeni turizm brendləri hazırlanıb, kommunikasiya, marketinq planları hazırlanıb və bu planlarda nəzərdə tutulur ki, bu siz dediyiniz qıraq siyasi, iqtisadi amillər bir o qədər təsir göstərməsin. Strategiya ondan ibarətdir ki, gələn turistlərin sayı artmalıdır. Bunun üçün ənənəvi bazarlarda iş gücləndirməlidir, yeni bazarlar açılmalıdır və yeni bazarlar da artıq konkretləşdirilir ki, hansı bazarlardır. Yəni ki, bu həm şərqə, həm qərbə, həm cənuba üst tutulacaq. Əlbəttə, biz bilirik ki, daha çox bizə gələn qonaqlar qonşu ölkələrdəndir, üçdə biri gələnlərin Rusiya vətəndaşlarıdır. Gürcüstandan gələnlərdir ikinci yerdə, İrandır, Türkiyədir bizə gələnlər. Amma biz artıq son illərdə yeni bazarları açmışıq. Körfəz ölkələrindən gələn turistlərin sayı son bir neçə illə dəfələrlə artaraq 20% ümumi turistlərin sayından 20% təşkil edir. Təxminən hər 5-ci Azərbaycana gələn turist Körfəz ölkələrindəndir. İndi görürsünüz, Hindistandan, Pakistandan artım var, Çindən olacaq artım, sazişlər imzalanılır, iş aparılır bu sahədə, Avropa ölkələrindən. Əlbəttə ki, tədbirlərin sayı çoxaldılacaq, əyləncələrin sayı çoxaldılacaq bunun üçün və Azərbaycanın turizm potensialının xaricdə daha da çox və daha da güclü təbliğatı aparılacaq.
ölkəmizə təşrif buyuran xarici qonaqların təhlükəsizlik məsələlərinə gəldikdə isə Kənan Quluzadənin sözlərinə görə Azərbaycan stabillik baxımından regionda bir oazis ölkədir. Azərbaycanda turistlərin təhlükəsizliyi ilə bağlı vəziyyət yüksək səviyyədədir. Bunu isə yalnız yerli ekspertlər deyil, xarici mütəxəssislər də deyir.